konsensusun qəbul olunduğuna görə qarşı tərəfə heç formulaya bilmirsən. Bu sizə qoyur elə bağlı. Xeyr. Konsensus desin iki tərəf. İkinci bir tərəfdən. İkinci bir tərəfdən. Bu günə qədər bizim təqdim etdiyimiz namizədlərdən yalnız birinə qarşı konsensus olmayıbsa, digərlərinin təqdim etdiyi 30-a 40-a qarşı konsensus olmayıb. O deməkdir ki, təkcə bizim namizədlərimiz. Onların namizədləri partiya sırası ilə sədrlər tərəfindən təqdim olunursa, bizim tərəfindən təqdim olmamış şəxsi təşəbbüslə, yəni partiyanın qərarı ilə deyil, onu istəyərlər ki, partiyanın qərarına sökəlsin. Təqdim olunan şəxslərimizin hamısı. Və yaxın zamanlarda, çox şuman ki, regional təşkilatlama komissiyası bir şey deyim, bu, orada olan çox gözəldir ki, orada öcəy doğmalıq var ya, yox. Məsələn, əgər öcəy doğmalıqdan gedirsə söhbət, heç bir partiyanın, başqa partiyanın rəhbəri bizim içərimizdən kimlərinsə orada olmasını arzu eləməz. Ancaq adlı şəkildə sayırlar. Frankestlər burada olarsa, çox gözəl olar. Fərqli partiyirsə, əgər öcəy doğmalıq varsa, bu münasibət olmaz orada. Yəni, fikirlərdən bir balaca uzaq olmaq lazımdır. Biz səmimi olaq, biz səmimi olaq qarşı tərəfdə səmiyyətə dəvət və məzmur edək. Məzmur edə bilməyik, hə? Çox başlar olmaq, çox. Deyim ki, ağa Talatqanın təhsisidir, adı hal-hazırda orada keçir. Hal-hazırda orada keçir, yəni 25 nəfərin, 27 nəfərin sırasında olanlarla müdaxilə edir. Arzu edərdim ki, sesiyada yəni, fərdi təhsilçi olaraq qatılsın sesiyə, o ağanın böyüklüyünü göstərər orada, digərlərdən ilmini olar. Bizim qoyduğumuz təcrübə başqa partilərdə artıq sınavdan keçirilir. Tətbiq olunur, həyata keçirilir. Sınavdan keçirilir və dünən mənə ADP və Ümid partilərinin təqdimatı olub. Qarşılaş Şurasının növbəti yığıncı ağında müzakirə çıxarılmaqdan ötürü. Bəs bizim təcrübəmizdən istifadə etmək istəyirlər. Hansı təcrübə? Çünki təmsilçilik təcrübəsi. Çünki partiya sədrlər qarşı konkret bir diskriminasiya var, qəbul olunmur. Ancaq digər üzvlər müstəqil şəkildə prosesə qoşulmaq istəyirlər. Ümid partiyası var. Bunlar üçün qapı açıldır. Partiyanın bütün namizədlərinin iştirakı hesabına özləri üçün kota qurmaq istəyirlər, Koordinasiya Şurasında. Ona görə də müraciət edirlər ki, müzakirə təqdim olsun və bizim müraciətimizə rəsmi cavab verilsin. O cümlədən ADP. Kənarda qalmış digər iki partiya var, ağanın vasitəsi seçib bura gəlmək istəyirlər. Danışırlar bilir namazında, səhv eləmdəmsə. Və yaxud da digər bir formada, digər bir formatda hamı gidərə gəlməsi təkildin edirlər. Əli Əliyev və Əbəs Limitran. Yəni, hansısa formada bütün müxalifətin bir oraya gəlməsi ilə bağlı ağanın vasitəsi seçilir. Yəni, danışıqları tamamlayacaq. Hər halda ağa belə deyək də, qardaş şurasının təmsil olsaydı, onlar tutacaq bir yer tapmayacaq. Yəni, bu təcrübə kənarda qalanlara kifayət qədər yararlanmaq imkanları verir. Bu, demək deyil ki, sona qədər də belə olmalıdır. Mən yenə deyirəm, ağanın orada təmsilçiliyi mütləq vacibdir, mütləq. Qarşıdan regional təşkilatlanma gəlir. İctimai Palatanda regional təşkilatlanma təşkilatı gəlir. Partiyamızdan 3 nəfər regional təşkilatlanma komissiyasında təmsil olunur. Təvəkkül bəyədir, Xəzər bəyədir və Aydın bəyədir. Regional təşkilatlanma komissiyasının koordinatoru hal-hazırda xəstə olduğuna görə, İranda olduğuna görə, hələ ki, gəlib çıxmadığı üçün o proses yubanır. Və özü şəxsən rəhbər biləmək istəyir. Məsələn, bir tərəfdir, Vidadi Mir Kamal, vəkildir özü, ziyalı bir insandır. Hakim cədolunda, yəni Aferəsə Məhkəmdə hakimdir. Prinsipial bir adamdır. Regional təşkilatlanma prosesində bayaq arada müradə edirədi sizlərin hərbinizə. Təşkilat olaraq kənarda qalmadır. Təsəvvür edəyim ki, gedəcək proseslərdə elə özümüzün dışlanmağımıza, səbəb olacaq bir səviyyədə qəbul edəmək lazımdır. Nəyin ki, qoşulmaq, təşəbbüsçə olmaq lazımdır. Və də bütün rayonlarda.
aparıcı mövqeyə çıxmaq lazımdır. Açıqdır. Bir müddətdir mən öz rayon təşkilatlarımızla müəyyən təmaslayan son ismək 2-3 müddətdə bir çox yerlərdə olmuşam. Mən belə açılan yerlərdə olub, müəyyən qədər pesimist əhval mürədə olduğum yerlərdə olub. Digər partiyalarla təmas yaradandan sonra o bir partiyalarda vəziyyətin bizdən yaxşı olmadığı yönəlik yaradır. Elə ən yaxşı vəziyyət bizdən. Ancaq bu bizə arxan olmağa əsas verməməlidir. Əsas verməməlidir. Biz bu vəziyyətdən istifadə edərək, indiki bir çox yaralanmış vəziyyətdən istifadə edərək, digər partilərlə müqayisədə aparıcı mövqeyə nəyin bahasını çıxmaqla zəmalıyıq. Bizim o imkanımız, o yüzümüz var. Və çox xahiş edərdim ki, İctimai Palatanın regional təşkilatlanma prosesində gücünüz çatan nə varsa, onları eləyəsiniz. Və sizə, ola bilsin, hələ sənədlər müəyyən qədər müddət tələb edəcək. Təqdimatı ilə bağlı, yəni mənlik olan məsələ deyil, baxmayaraq ki, Kabinə Şurasında partiyanın təmsilçisiyəm. Yəni, bu regional təşkilatlanma komissiyasının təqdim edəcək sənədlərlə sırasına aiddir. Təşkilatlanmanın forması haqqında sizə məlumat vermək istəyirəm. Əsasən, ümumi razılaşmaya görə, 4 siyasi partiyanın bazasında ilkin özəl yaradılır, təşəbbüs qrupu yaradılır. 3 nəfərdən ibarət tərkibdir, hər partiyadan olmalı. Bizim partiyadır, AXCP-dir, Milli İstiqlal Partiyasıdır və Müsavat Partiyası. O yerdə ki, bu partiyaların hansısa birinin özəyi yoxdur, onun ötürü narahat olmaq lazımdır. Olanların üzərində ilkin təşəbbüs qrupunu yaratmaq lazım nəyə lazım olsun. Və prosesdən kənarda qalmamaq şərti ilə, prosesə ton vermək şərti ilə, aparıcı mövqedə olmaq şərti ilə yanaşmaq lazımdır. Növbəti mərhələdə Regional Təşkilatlanma Komissiyasına məlumat vermək şərti ilə təsis yığıncağının vaxtını müəyyənləşdirirsiniz. Regional Təşkilatlanma Komissiyasının nümayəndələri qrafik əsasında yerlərdə iştirak edəcəklər. Burada da həmin proporsiya müəyyənləşir. Bir nəfər bir tərəfdir, hər partiyadan 3 nəfər olmaq şərti ilə Regional Təşkilatlanma Komissiyasına üzv qəbul olunurlar. 13 nəfər ümumilikdə Regional Təşkilatlanma Komissiyasının səhvlərimizə üzv var. Təsis yığıncağına digər siyasi partiyaların, vətəndaş cəmiyyətinin nümayəndələri, GHT-nin nümayəndələri, nüfuzlu şəxslər, hamısını cəlb edə bilərsiniz. Təsis yığıncağının özünə. Koordinasiya Şurası ya da regional təşkilatlarda 7, üzr istəyirəm, 9-15 nəfər arası müəyyənləşdirilməsini edirəm. Yəni 15 nəfərə qədər də müəyyənləşdirə bilərsiniz. İlkin mərhələdə alınacaq 9 nəfərin müəyyənləşdirilməsi mütləq şərtdir.